Natık Bey Dünya Bankı 2018-ci ildə Azərbaycan iqtisadiyyatının 0,9% səviyyəsində azalma proqnozlaşdırır. Sizin gözləntilərinizdə bu il nə qədər artım olacaq, artım ümumiyyətlə olacaqmı? Son 3 ildə Azərbaycan iqtisadiyyatında daralma müşahidə olunurdu. Ən böyük daralma 2016-cı ildə qeydə alındı. 3,8% ödəyim azaldı. Keçən ilin rəsmi rəqəmləri tam açıqlanmasa da, təqribən 2017-ci ildə 0,5-0,6% ödəyimin azalmasını müşahidə edəcək. Yəni, belə bir göstəricilər çox güman ki, rəsmi elan olunacaq. 2018-ci il proqnozları ilə bağlı Dünya Bankının açıqlamalarından da məlum olur ki, hətta belə ilk baxışdan pozitiv açıqlama olsa da, regionda ən aşağı ödəyim göstəricilərinin artımı bizdə olacaq. Həm Gürcüstanın, həm Ermənistanın, həm Rusiyanın, Qazaxıstanın ödəyim artımı Azərbaycandan daha çox gözlənilir. Azərbaycanda 0,9%-lik ödəyim artımı əslində böyük bir artım kimi qəbul olunmamalıdır. Ümumiyyətlə, dünyada 2%-ə qədər ödəyim artımı heç də yaxşı bir göstərici kimi qəbul olunmur. Əsasən də Azərbaycan kimi kiçik ölkələrdə. Amma ən azından ödəyimin azalması, yəni kiçik iqtisadiyyatın daralması prosesi yekunlaşdı və artıq az da olsa müsbətə doğru, yəni 0,9%-lik bir artımın olmasına doğru Azərbaycanın irəliləyəcəyini görəcək 2018-ci ildə. Bunun da çox təəssüf ki, yenidən köklü səbəbi yenə neftdir, neft qiymətləridir. Keçən il neft qiymətləri təqribən 35% artdı və bu da Azərbaycanın ödəyimin daralmasının sürətini azaltdı və müəyyən dərəcədə Azərbaycana ciddi dəstək oldu. Bu ildə neft qiymətləri kifayət qədər yüksək səviyyədə başlayıb ili təqribən 69-70 dollar civarındadır bugün neftin qiymətləri. Bu da Azərbaycanın daha pozitiv iqtisadi proqnozlar verməyə Azərbaycanla bağlı Dünya Bankına bir əsas yaradıb. İkinci səbəb odur ki, gələn il iki böyük layihə ilə bağlı investisiya Azərbaycana investisiya axını olacaq. Bu, beynəlxalq əməliyyat şirkəti, yəni BP kimi tanıdığımız şirkətlə Azərbaycan arasında neft müqaviləsinin uzadılması baş verdi keçən ilin sentyabrın 14-də. Həmin müqavilə çərçivəsində müəyyən investisiyalar olunacaq Azərbaycana. Bir də Cənub qaz dəhlizi layihəsi çərçivəsində işlərin sürətlənməsi gözlənilir. Tanapda hətta qazın sınaq ötürülməsi işləri həyata keçiriləcək. Bu da Azərbaycan iqtisadiyyatına müsbət təsir göstərəcək amildir. Növbəti amil isə büdcənin artımıdır. Bu il 4 milyard manatlıq keçən ilə nisbətən büdcənin artıq xərcləmələri olacaq. Bu xərclərin də əsas istiqaməti təmir-tikinti işləri olacaq. Yəni, obrazı desək, bunun həm yaxşı, həm pis tərəfi var. Yaxşı tərəfi odur ki, iqtisadiyyatda müəyyən canlanma müşahidə olunacaq 2018-ci ildə. Pis tərəfi isə odur ki, yenidən köhnə modelə, yəni təmir tikinti hesabına iqtisadi canlanma modelinə və neftə bağlı, neftdən kifayət qədər kəskin aslı bir iqtisadi modelə geri dönürük. Yəni, qeyri-neft sektorunun inkişafı ilə bağlı, ümumiyyətlə, iqtisadiyyatın çox şaxəli modelə keçiliyi ilə bağlı çox təəssüf ki, bu ildə ciddi bir addımların şahidi olmayacaq. Ötən gün Prezident Bakı Beynəlxalq Dəniz Ticarət Limanının kompleksində terminal açılışına iştirak edib. Azərbaycan açıq dənizə çıxışı yoxdur. Ölkə beynəlxalq ticarət və logistika sahəsində böyük potensiala malikdir mi? Təbii ki, birbaşa dənizə çıxışının, okeanlara çıxışının olmaması Azərbaycanın ən böyük çətinliklər yaradan sahələrdən biridir. Yeganə bizim Gürcüstan üzərindən bütün xarici ticarət həyata keçirdirik. Həm dəniz limanlarına, Gürcüstan dəniz limanlarına çıxış əldə etmək yolu ilə, həm də bildiyiniz kimi Bakı-Tbilisi-Kars dəmir yolu keçən il istifadəyə verildi və dəniz limanı terminalının tikintisi və ümumiyyətlə istifadəyə verilməsi də məhz bu layihəyə xidmət edir və Azərbaycan hökuməti düşünür ki, şərq-qərb dəhlizi vasitəsilə yüklərin şərqdən, deməli, Pekindən, yəni Çindən Londona qədər daşınmasının bir payını Azərbaycan öz üzərinə götürə bilər. Amma açığı bununla bağlı ciddi belə bir gözlənti formalaşdırılıb ki, çox böyük gəlirli bir sahədir logistika və tranzit yük daşımaları. Amma bu belə deyil.
Ən yaxşı halda Azərbaycanın üzərindən 7-8 milyon ton yük keçməsi gözlənilir. Bu da kifayət qədər kiçik bir həcmdir. Azərbaycan büdcəsinə birbaşa bunun gəlirləri təqribən 30-40 milyon dollar civarında ola bilər il ərzində. Xatırladım ki, Bakı-Tbilisi-Qars dəmir yoluna hələ Azərbaycan 1 milyard dollara yaxın vəsait xərcləyib. Məntiqlə belə çıxır ki, ən azı bir 15-20 il bu yol dan gələn gəlir, ancaq rentabelliyə çıxmağa xidmət edəcək. Yəni, qoyulan vəsaitin geri dönüşünə xidmət edəcək. Ona görə də belə logistik mərkəzə çevrilmək istəyi yaxşı bir istəkdir. Canıb, şimal, cənub və şərq-qərb dəhlizlərinin Azərbaycandan keçməsi çox yaxşı bir haldır. Amma buna böyük aşırı ümidlər bəsləmək, bununla Azərbaycana böyük valuta gələcəyini söyləmək mümkün deyil, təəssüf ki. Natiq bəy, 2014-cü ilin sonlarında başlayaraq FTN uzlaşması fonunda gəlirlərin azalmasında bağlara təsir edən göstərdi, bağlanan bağların sayı artır. Çıxış yolu nədir? Ki devalivasiyanın ən böyük zərbə vurduğu sahə bank sektoru oldu. Doğrudan da hətta rəsmi rəqəmlərdə etiraf edir ki, bank sektorunda ciddi problemlər var. Ən çox işdən azad olunan, işitirilən sahə bank sektoru oldu. Təqribən bugünə qədər 5000-ə yaxın insan işsiz qalıb bu sahədə. Ona yaxın bank bağlanıb artıq və bu ildə bu prosesin davam etməsi gözlənilir. Çünki bankların öz gücü hesabına bu vəziyyətdən çıxması mümkün deyil. Beynəlxalq bank praktikası da göstərdi ki, dövlət dəstəyi olmadan bu problemlərin həlli mümkünsüz görünür. Dövlət də çox təəssüf ki, özünə aid bankın bütün yükünü öz üzərinə götürdü, 10 milyard manat daxili borcunu sildi, 3,3 milyard xarici borcunu öz üzərinə götürdü, amma daxildə fəaliyyət göstərən banklara heç bir yardım, heç bir proqram işlənib hazırlanmadı. Və bugün də mən dəfələrlə bunu qeyd eləmişəm, bir daha səsləndirmək istəyirəm ki, dövlət dəstəyi olmadan bank sektorunun indiki düşdüyü ağır durumdan çıxması mümkün deyil. Çünki rəsmi rəqəmlərə görə təqribən 16%-ə çatıb problemli kreditlərin həcmi, qeyri-rəsmi hesablamalarda bu 30%-dən də yüksəkdir, 30% civarındadır. Bu o deməkdir ki, banklar verdikləri krediti geri yığa bilmirlər. Geri yığa toplaya bilmirlərsə, deməli, fəaliyyət göstərməkdə çətinlik çəkirlər. Və rəsmi rəqəmlər də dediyim ki, bunu sübut edir. 2017-ci ildə, 2016-cı il pis il olduğuna baxmayaraq, hətta pis ilə nisbətən, yəni 2016-cı ilə nisbətən, 2017-də bankların verdiyi ümumi kreditlərin həcmi 4 milyard manat azaldı. Yəni, bu da onu demək əsas verir ki, banklar ümumiyyətlə iqtisadi canlanmada, iqtisadiyyatın fəaliyyətində iştirak edə bilmir. Yəni, iqtisadiyyatda heç bir rol ala bilmir və öz problemləri öz gücünə həll edə bilmir. Bu, 2 il bundan öncə təklif vermişdik ki, məsuliyyətin 3 yerə bölünməsi prinsipi ilə bankları xilas etmək mümkündür. Yəni, problemləri 3 yerə bölərək bir hissəsini banklar öz üzərinə götürməlidir, bir hissəsi dövlət öz üzərinə götürməlidir, bir hissəsi də vətəndaşın çiynində qalmalıdır. Bugün olan vəziyyət olursa, bütün yük vətəndaşın çiynindədir. Bütün yükü vətəndaşın çiyninə yükləyiblər, amma vətəndaşın da bu yükü çəkəcək gücü yoxdur. Yəni, iqtisadi gücü yoxdur ki, o problemli kreditləri geri qaytarsın. Yeri gəlmişkən, bugün Azərbaycan məhkəmə sistemində ümumi işlərin təqribən 70%-i bank müştəri problemlərinə təşkil edir. Bu, çox böyük bir rəqəmdir və bu, çıxış yolu deyil. Məhkəmə qərarları olsa belə, vətəndaşın imkanı yoxdursa, istəyir məhkəmə qərarı olsun, istəyir olmasın da vəsaiti qaytara bilməyəcək. Ona görə də bu ildə bu sağlamlaşma prosesi davam edəcək, bir neçə bankın bağlanması və birləşdirilməsinin şahidi olacaq və yerdə qalan daha az çox sağlam olan banklara mənə elə gəlir ki, sonda məcburən dövlət müəyyən dəstək proqramı açıqlamağa məcbur olacaq. Nadir bəy, hər bir ölkə haqqında təsəvvürlərin formalaşmasında həmin ölkədə istehsal edilən mal və məhsulların da müəyyən rolu var. Azərbaycan birləşdirə biləcəyi məhsullar varmı? Təəssüf ki, bugün yəni qatma dəyərli, yəni dəyərli məhsulların istehsalı ilə bağlı, texnoloji məhsulların istehsalı ilə bağlı belə bir imkanlar yoxdur. Azərbaycanın yeganə bugünə qədər neft ölkəsi kimi tanınıb və satdığımız əsasən neftdir və neft məhsullarıdır. Bugün də belədir. Xarici ticarətdə ixracatımızın 91,8%-i neft, neft məhsulları və qaz təşkil edir. Ona görə də yeganə Sovetlər dönəmindən belə tanıta bildiyimiz məhsul kənd təsərrüfatı məhsullarıdır. Hətta Sovet vaxtı belə bir ifadə var idi ki, Azərbaycan SSR-nin bostanıdır.
Yəni xiyar, kələm, pomidor, bu tip məhsullar Azərbaycandan SSR-nin digər respublikalarına, əsasən də Rusiyaya, Moskvaya, Sankt-Peterburqa, o vaxt Leningrada ixrac olunurdu. Çox təəssüf ki, bu gün də hələlik bu formatdan çıxa bilmirik. Bu gün də Azərbaycanın qonşu ölkələrdə rahat sata biləcəyi məhsullar kənd təsərrüfatı məhsullarıdır. Bir tərəfdən bu yaxşıdır ki, kənddə yaşayan insanların gəlirlərinin artmasına kömək ola bilər. Digər tərəfdən isə kənd təsərrüfatı sahəsi istənilən rentabilliyə və istənilən gəlirlik sahəsinə malik deyil. Obrazı desək, Azərbaycan fermeri 1 ton pomidoru 4 aya, 5 aya becərib Rusiya bazarında satıb, onun puluna cəmi bir telefon ola bilir. Bir iPhone yeni texnologiyaya çıxan bir telefon ola bilər. Yəni bu sahədən gələn gəlirlilik və rentabillik kifayət qədər aşağıdır. Yeri gəlmişkən bir müasir telefonun istehsalı üçün 46 saniyə tələb olunur. Azərbaycan fermeri isə 4 ay işləməlidir ki, 1 ton pambıq, daha doğrusu 1 ton pomidor istehsal edib sadəcə satsın və həmin vəsait, əldə etdiyi vəsaitə 46 saniyə istehsal olmuş bir telefon alsın. Yəni Azərbaycanın elində sonunda bir müasir texnoloji istehsal sahələrinə keçməyə məcbur qalacaq və bu məcburiyyət gələcəkdə özünü daha çox büruzə verəcək. Yəni kənd təsərrüfatı məhsulları brend ola bilər, amma bu ölkəyə kifayət qədər valyuta gətirəcək bir sahə deyil. Adət Bədirəkçidir, sonlarınızı ətrafa cavab verdiyiniz üçün minnətdarım. Sağ olun, mən təşəkkür edirəm.